3, 2, 1. Let's see how it comes out. Gördüyünüz bu şirin oyuncaq Avropa və ən əsası da Amerika bazarında hal-hazırda satılan ən yüksək hayıflı məhsullardan biridir. Bəs gəlin görək bu məhsulu biz sataraq necə qazanc əldə eləyə bilərik. Gördüyünüz məhsulun birebir eynisini eBay Amerikada 60 dollar 50 sentə elan yaradıldığını və indidən 50 satış və 25 watchlist aldığını görə bilirəm. Məhsulumun Amerikalı tədarükçüdə isə qiyməti 29 dollar 99 sent ilə ən ucuz qiymətidir son 30 günün. Çox qısa bir hesablamadan sonra məhsulu 29.99-a alıb 60 dollar 50 sentə satdıqda bir məhsul satışından 9 dollar 45 sent eBay vergisi, 6 dollar 5 sent dövlət vergisi və 21 dollar 6 sent isə təmiz qazancın bizə qaldığını rahatlıqla görə bilirik. Və bu qazanc da bizə %30-un üzərində bir kar marjası yaradacaq. Və bu satıcı bu məhsuldan indiyə qədər 50 ədəd sataraq bir məhsuldan 1053 dollar qazanc əldə eləyib. Və bunun kimi 470-dən çox məhsul satdığını görə bilirik bu satıcının. Məhsulumuz dropshippinglə satmaq üçün çox ideal bir məhsuldur. Sadəcə bu məhsuldan gündəlik bir ədəd satmaqla biz ay sonunda 600 dollardan daha yüksək bir qazanc əldə edəcəyik və sadəcə bir məhsuldan. Bunun kimi məhsullar satmaq üçün sənə 2000-3000 dollar sərmayə lazım deyil. Sadəcə kompüter, günlük 2-3 saat vaxt və internetə çıxış lazımdır. Biz professional komandamızda 3 ildən artıqdır ki, bunun kimi məhsullar satırıq və insanlara bunu necə eləyə biləcəklərini öyrədirik. Və onlar da bu modellər sayəsində aylıq minlərlə dollar qazanırlar. Sən də bu işi necə eləyəcəyini sıfırdan professional dəstək ilə öyrənmək istəyirsənsə, indi aşağıdan bizə yaz və ya profilimdəki linkdən birbaşa daxil olaraq daha ətraflı öyrənə bilərsən. Hər birinizə uğurlar.